Mayın 1-də vətəndaş Aytən Süleymanova Mərkəzi Bankın qarşısında etirazını bildirib. Buna səbəb müştərisi olduğu NBC Banka Mərkəzi Bank tərəfindən inzibatçının təyin olunması və müştərilərin bank hesablarının bloklanması olub. Mənim kartım var idi və mən o kartdan istifadə edirdim. Öz rasxodlarımı günü o kartdan ödəyirdim, o kartın hesabına. Karantin günlərində yaşayırdım və o kartım da mənə məlumat verilmədən hansı bankdan? NBC Bank. Mənə məlumat verilmədən bloklandı. Mən o kartın bloklanmasını internetdən öyrəndim. Instagram səhifəsində gördüm. NBC Bank'a yaxınlaşdım. Dedilər ki, Mərkəzi Bankdan inzibati işlər təyin olunubdur və siz o vəsaitdən istifadə edə bilməyəcəksiniz. Qərar verilənə dək. Mən Mərkəzi Bank'a zərf vurdum, soruşdum. Mənə dedilər ki, hələ ki bilinmir. Qərar verilənən sonra yaxud bağlı lisensiyalar olunması, yaxud bankın yenidən açılması, siz onda o vəsaitdən istifadə edə bilərsiniz. Və nə qədər müddətinə olacaq? Bir həftə, 10 gün, bir ay. Mənə dünən zərf vuranda dedilər ki, 30 iş günü ərzində bu baş verə bilər. Və 30 iş günü ərzində mənim nə hesaba, hansı maddi vəsaitlərdə yaşamamı, dünya rəsqotlarımı ödəməyə heç kim məlumat bildirmir. Mənim hüquqlarım pozulubdur. Çünki mən heç bir zit hərəkət etmədən mənim kartlarım blok olunubdur. Mən həmən mənə məxsus olan vəsaitdən istifadə edə bilmirəm. Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov isə Aytən Süleymanova kimi müştərilərin yaranmış durumda az günahkar olmadığını deyir. Stat. Azərbaycanda dövlət bankları var. Nə üçün vətəndaşlar məhz o banklarda hesab açıb? Mən bilirəm ki, əksəriyyət tanışları olduğu üçün həmin banklarda hesab açıblar. Mən əhalini daha çox təhlil etməyə çağırıram. Bank seçəndə onun reytinginə fikir verilsə, yaxşı olar. Amma Aytən Süleymanova Mərkəzi Bankın rəhbəri ilə razılaşmır. Bankın reytingi aşağıdırsa Milli Bank niyə həmin banklara lisensiya verir? Mənim də yəni cavabım bu olacaqdır ki, mən o dərəcədə gedib siyasi məsələləri, maddi məsələləri nəzarət etmirəm ki, bilim bu bank nadyojno deyil və yaxud nadyojno deyil ki, mən bilirəm ki, bu bank işləyir, demək normal bir bankdir, mən o bankın müştərisi oluram. Bu bank yaxşı bank deyilsə, Mərkəzi Bank həmin banklara lisensiya verməsin. İstəyirəm ki, mənim kartlarım bloktan çıxsın, mən istifadə edə bilirəm öz kartlarımla. Bəs bloktan çıxartmasalar, məhkəməyə müraciət etmək? Təbii ki, məhkəməyə müraciət edəcəm, çünki mənim hüquqlarım pozulubdur. Yəni, belə bir hadisə baş verəndə heç olmasa insanların maddi durumunu nəzərə alıb limit qoyulmalı idi ki, insanlar bu ay ərzində bu limitdən istifadə edə bilsinlər. Mən məcburam ki, fikirləşim ki, mən gedim kimdənsə borca pul alım. Mən gedim hansısa banka müraciət edim, kredit götürüm ki, mən bu bir ayı, iki ayı dolanım.